Video blogger Samettin Məmmədovun ailəsi onun günahsız olaraq fəaliyyətinə görə həbs edildiyi iddiası ilə Amerika səfirliyi qarşısında etiraz aksiyası keçiriblər. Onlar müxtəlif aidiyyatı qurumlara müraciət etdikləri və etiraz aksiyaları keçirdiklərinə baxmayaraq məsələnin həllini tapmadığını bildirirlər. Təfərrüatlar video reportajda. Dəfələrcə çıxışlar eləmişik, müraciətlər eləmişik, bizə olan təhdidlər müstəntiq tərəfindən, rayon şöbəsi tərəfindən dayanmır. Atama olan işgəncələr haqsız, ədalətsiz tutub saxlayıblar, elə bir terrorist aparıblar. Prezident aparatında qarşısında oldu. Bizi gəldilər, jurnalisti görəndə əllərini salırlar yanlarına. Çəkiliş var. Necə ki aparırlar, arxaya düşsən, sakit ol, bir də sən burada görürsün, özü basarıq içəri. Hədə qorxular gəlirlər. Cəllabadın özündə də biz yaşaya bilmirik bu dəqiqə. Heç yerdə, ədalətin bərqərar olan yeridir, apellyasiya verdiyi ora. Ən axırıncı məhkəmə keçirdilər Samettin Məmmədovun məhkəməsinin. 6-ya qədər iş vaxtı olsa da 7-də 2 dəqiqəlik məhkəmə keçirdilər. Nə vaxt ifadə aldı, nə vaxt dindirdilər. Heç bir şey orada tapşırıblar. Kərəm Həsənova və belə deyə Malik Həsənov iki qardaşlar Cəllabada qənim kəsilmiş. Mən bilirəm ki, iki qat seryantın gücü çata bilməz. Belə deyə prokurorluqda da, baş prokurorluqda ona gücü çata bilməz. Bu insan prezidentin köməkçisidir, nazirdir, deputatdır. Buna biz istəyirdik ki, ölkə başçısına dərdimiz deyə orada gedib çıxa bilmirik. Cənab prezident görüşmək istəyir, çünki cənab prezidentin biz səfərbəri sərəncamına canımızı, gözümüzü qırpmadan döyüşə gedmişik. Biz istəyirik ki, vətəndaş kimi cənab prezidentə öz dərdimizi deyək. Çünki Samettin Məmmədovu həbs olunması ilə bağlı, yəni deyirlər ki, siyasi baxışına görə, hər hansı bir, onun istənilən bir videosuna baxsalar, görərlər ki, orada cənab prezidentin dediyi kimi korrupsiya, rüşvətxorluğun qarşısını almaq üçün sözlər deyibdir. Yəni orada başqa artıq bir şey demibdir. Prezident aparata gitmişdi, biz cənab prezidenti görürmək istəyirik ki, dərdimizi prezidentə deyək. Çünki onlara batacaq heç bir şəxs yoxdur da, yəni ki, onlar deputatı bir dəşi prezidentin köməkçisidir. Onlara kiçik məmur, o heç bir şey elə bilmir. Bizi erməni saytlarından belə paylaşıblar, amma bugünə kimi bir nəfər soruşmur ki, dərdin nədir? Zədə qorxular gəlirlər, nə bilim, olmayan işgəncələr. Getdik polis şöbəsinə bir dedik döyüşçü dinlədik, döyüşçü də bilmirlər. Arxalığa düşən kimi, jurnalist olmayan kimi, pis günə qoydular bu ülke ilə. Heç nə bilmirlər, heç nə başa düşmürlər. Çünki biz getdik prezident aparatına ki, cənab prezident bizim dərdimiz dinləsin. Onlar Marik Həsənov, Kərəm Həsənovun göstərişi ilə, necə ki, Cəllabadda bizi rahat qoymurlar yaşamağa. Orada da adam təhdidlər eləyirlər, təzirlər göstərirlər. Və onu biz də gəlmişik ki, Amerika səfirliyinə ki, dərdimiz Amerika səfirliyinə görüşmək istəyirik, siz dərdimiz deyək. Səfirliyin qabanda olması var. Qanunu işləsə, mənim daimi qanunuzu səbis eləyəcəm. Sən qanunla demirsən, mənim daimi yerim qanunuzu. Adam onu qəbula girmək istəyir. Qəbulun qaydası belə deyil, qəbulun qaydası oradadır. Qəbul eləmirlər. Qəbul eləmirlər. Tapşırılıb, Kərəm Həsənov, Malik Həsənov, onları tapşırılıb, canlıqda qoymuşlar. Bizim ailəmizi qoymuşlar. Ay nənə, çəkil saxlayın, yaxınlaşacaq, olmaz burada çəkil. Sizə xahiş edirəm, sən çəkil saxlayın. Heç nə, qabul edə bilər, hər saat qabul edə bilər. Sizə xahiş edirəm, qoy dərdimizi danışlar, balamı düşündürlər, evi dağda elər, balalar çölə çıxmağa qoymayırlar. Eyni kimi səhərə çəngi atmaq qorxulurlar. Hamızdan biz xahiş edirik ki, amanın günüdür, bizə yardım olsun, qabul eləsin bizi buraya gəldiyimizdə. Mən ya bir dənə sınıq azab göstərsinlər, balalarımı götür çıxıyam. Hansı vətənə desələr gedirəm. Oğul, hələ ki orada baxsın ya mənim vəziyyətimə. Sən nə xəşirin, gəl baxsın. Gəl Cəllabadda bax, yalan danışsın. Mən də sən elə, mənim nifrət edəsən, gəl sən alın, sən cavab danışsın. Mənim də babalarım var, mən nəvələrim var da qırılıb. Oğlumdur, vəziyyəti pis, əvi yox, eşiği yox, balalarımı ötür elər, özümü ötür elər, nəvələrimi ötür elər. Sölə çıxmağa imkan verməyə Cəllabad, ölüm. Birəsi də, söhbəsində nə qədər qırılıb. Kim bir cəza vermək, kim bir manu olar? Cəza var, qırılıb. Gəl, o tərəfə sən verir, tamatın işə deyəmək, yoldur burada, o tərəfdə rahat danışır. Bizə köməkliyə. Köməkli göstərin, görüşəm də. Hələ tənnəli 600 şəhə gedir. Hazı xarə
Sərfiliş olmaz. Sərfiliyin qarşısında. Tamam, zəhmət olmaz. Xahiş edirəm. Zəhmət olmaz. Tamam, xahiş edirəm. Xahiş edirəm. Xahiş edirəm. Sizdən artıq başa düşdüm. Mənim oğlum hamıya köməyə gəlib. Bəy qaz məyərə mənim oğlumu tutdular. Başa düşdüm. Yəni mümkün deyil. Gözümüzə qoymayırlar yaşamağa. Yəni əllərindən nə gələk vurayırlar bizi. Uşağım da damda qalıb öldürürlər. Benim öldürüblər, benim öldürüldüm, benim öldürüldüm, benim öldürüldüm. Canım tələbə, sən icazə yoxdur, canım çək. Mənim uşağım hamıya kömək eləyən adam da az adama görev verib ki, xavdan eləyək ki, öz rəhbərlərimizə baxıbdır. Mənim uşağım sədənin özüm barışı, 20 nəfər, 30 nəfər, 40 nəfər adam görəyə bizi atıblar görə. Nə gəlinim əyəqatda qalıb, qızlarım əyəqatda qalıb, gözüm əyəqatda qalmışam. Balamı da sürüyüb götürüb gedirlər. Heç icazə da verməyirlər danışmağa. Görək vermək. Görüşürsünüz? Görüşmək istəyəm, bəli. Veriblər, görüşürsünüz. Verməyirlər, verməyirlər. Hər yana danışmışam, Zəllabatlarla danışmışam. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.